sonra Zeynəbəm və Türkiyəsi ilə bağçaya gedirəm və rəqslə vasıqlam. Zeynəb mənim ən kiçik yaşda olan birinci tələbəmdir. Öz bacısının ad gününə hazırlamaq üçün gəlmişdi və gəldiyi gündən bu yana da rəqslə məşğul olmağı, belə deyək, həvəs bilib, özünə bir istedad bilib gəlib yəni yanıma rəqsə. Mən rəqsə çox xoşlayıram, evdə də rəqs edirəm. Biz çox istəyərdik ki, finala qədər gedək və ən sonda da qalib biz olaq. Baca Xoxan! Baca Xoxanı tapdıq. Adın nədir? Maç eləyim səni. Zeynəb. Pomoda müzik var səni. Sən dinləyəcəksən orada. İspan rəqsi oynayacaq. Nə rəqsi? İspan rəqsi. Aman, aman, aman. Sən neçə kiloysan? Neçə kiloysan? Çətin sağ oldu. 3 kilo. Makyajına bax, makyajına. Bəs kim mama ilə gəlir? Siz müəlliməsisiniz. Okey, gəl. Yaxşı, uğurlar. Ay, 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 ay. Bu nədir belə? Multfilmdir bu, multfilm. Bu kimdir, kimdir bu belə, kimdir? Salam. Salam. Sən salam, mənim canım. Zeynəb. Heç kim soruşmadı adına, fikir verdiniz. Dedik salam, Zeynəb. Artıq Zeynəb necəsən? Zeynəb? Hə. Hə, sən hardan gəlmisən? Evdən. Hardan müəlliməm gətirib. Müəllimən gətirib? Hə. Hə. Sən nə ilə məşğulsan ki? Rəqslə. A, rəqsin adı nədir ki? İşban rəqsi. Ay maşallah. İşban rəqsi. Maşallah. Hə. Baxaq, yoxsa... Zeynəb, sənə elə baxmaq istəyirəm ki, sən necə rəqs eləyirsən. Elə baxmaq istəyirəm ki, Zeynəb. Zeynəb, Zeynəb. Hə. Hazırsan? Hə. Başlayaq. Caminando por la playa, al encontrar esa chica.
Haydi. Ha. Sen yorulmadın ki? Yok. Aa, sen bu rəqsdən başqa hansı rəqs bilirsən? İspan rəqsi. Bəs İspan rəqsi başqa, İspandan başqa? Ya, yalanı. Yalanı. Sən hər şey bilirsən ki, Zeynəb. Naz eləmə. Naz eləmə. Naz eləmə. Sizdəndir, Malik. Hə, mən naz eləmə. Deyək ki, naz eləmə. Hə, ya. Oynadın bəsdir, naz eləmə. Bir də, nəyi bilirsən, nəyi bacarırsan. Yeni də İspan rəqsi, İspan rəqsi. İspan. Can. Hə. Həgün xanım. Zeynəb. Ay Zeynəb. Neçə ildir sən məşğul olursan rəqsinə? Bir ildir. Bir ildir. Neçə yaşın var sənin Zeynəb? Dörd. Doğum evindən birbaşa gəldi rəqs. Çox gözəl rəqs elədin, paltarın o qədər gözəldir, özün o qədər gözəlsən, şirinsən, şəkərsən. Sağ ol. Murad dayısı da bir fikrin söyləsin, sonra nəticədə. Səncə, gələn dəfə gəlsən, nə edəcəksən, nə rəqs oynayacaqsın? Yenə İspan? Nazələmə rəqsin. Yaxşı. 4 yaşım var, düzdürmü? Mən düşünürəm ki, sənin müəllimən bizi görsə, görür, haradadır müəllimən? Oradadır, çağır onu da gəlsin. Salam, hoş gördüm. Gəlin, gəlin, qorxun. Adınız nədir sizin? Maya. Maya. Biz istəməzdik ki, bu layihə içində İnsan qəlbi sındıraq, qıraq, amma gəlin açıq danışaq. Siz gələn mərhəliyə bir maraqlı bir rəqs qura biləcəksiniz, yoxsa yox? Nəinki gələn tura, ondan növbəti turlara belə hətta nömrələrimizi hazırlamışıq. Çox maraqlı olacaq. Aha, aydındır. Yəni siz finala qədər bizi iləsiniz, hə? Yəni planlaşdırmışsınız. O zaman bu tamaşaçılar desin biz. Hörmətli tamaşaçılar, nə fikirləşirsiniz? Artıq olar hər şey. Biz xalqın rəyini bildiririk. Üçümüz də hə deyirik. Çox sağ olun. Sağ olun. Bəh. Ay Allah, vuruldum mən buna, vuruldum. Ay, öldüm mən, öldüm. Mənim makinəm. Gəl, mən də səhəməkinəyim də. Gəl, sənə bir də selfie çəkək. Yaxşı, bax, Zeynəb, Zeynəb. Ay, Zeynəb özünü tanıtın ən balaca yarışmasıdır. Sənə uğurlar arzu olurum. İnşallah birincisi də olar. Görüşərik Zeynəb. Yoxsa verirsən mikrofonumuzu. Çox olun.